Salam dəyərli izləyicilərim. Bugün sizə Xutorda 2 sot torpağın içində yerləşən 7 otaqlı bu gözəl mənzili sizə təqdim edirəm. Əziz izləyicilərim. Əziz izləyicilərim, evimiz Xutorda Yavər Həsənov küçəsində yerləşir. Evimizin fakt 4 otağında bu dəqiqə ev iyəsi özü yaşayır. 4 otağı isə kirədədir. Hazır biznes. Əzizlərim, düz evimiz trasın qırağındadır. Magistrala çox yaxındır. Bu evimizin mətbəxi. Əzizlərim, qiyməti 120 min manatdır. Plana gedən yerdədir. Sadəcə olaraq ev iyəsinin təcili ehtiyacı var. Ona görə də gözləməyə imkanı yoxdur. Qiyməti 120 min manatdır.